Azərbaycan Respublikasının konstitusiyası, demokratik qanunları Qusar rayonunda deyəsən işləmir. Bizə edilən şikayətdən belə anladıq ki, rayonda qanun da qayda da böyüklərin əlindədir. Qusarın abaran kənd sakinləri bildiriblər ki, kəndə qaz xətləri çəkilsə də qaz verilmir. Qış bugün sabah qapını kəsəcək, istilik problemi gözümüzün odunu alıb. Meşələrə əl vurmaq olmaz, cərimə adamı ocaqdan betər yandırır. Odun almağa güc yetmir, yandırmağa da başqa heç nə tapırıq. Bu dərdimizə bir çare tapın. Adamı dediklərindən də çox demədikləri yandırır. Bu kəndin cəmaatına şikayət etmək qadağası qoyulub. Qadağanı qoyan da Avaran kənd icra nümayəndəsi Hacı Bala Babayevdir. O Hacı Bala ki, dayısına güvənir. Yəni, Qusar rayon icra hakimiyyətinin başçısı Şair Alxasova. İcra nümayəndəsi deyib ki, kəndə ayaq basan jurnalistləri də onlarla danışıb şikayət etmək istəyən kənd sakinlərini də cəzalandıracaq. Necə tapşırıbsa, cəmaat da qorxusundan səsini çıxarmaq istəmir. Redaksiyamıza anonim zəng vuran şikayətçi də deyir ki, vallah mən dövlət əleyhinə deyiləm, başçıya da qurban olum, onun bacısı oğluna da. Min il kresloda qalsınlar. Tək istədiyimiz odur ki, bizə qaz versinlər. Bunun adına acizlik mi deyim, dərəbəylik mi deyim, bilmədim. Amma yadıma bir hadisə düşdü deyə biraz da güldüm. İllər öncə mərhum sənətkar Lütfəli Abdullayev ucqar bir dağ kəndinə qastrola gedib. Kolxoz sədri cəmaatı yığıb kluba deyib, hamı gəlsin, Bakıdan hörmətli sənətkar gəlib. Özü də oturub ön sırada. Lütfəli Abdullayev çıxıb səhniyə, müxtəlif monologlar danışıb, tamaşalardan parçalar göstərib, Bakıda bütün çıxışların qəhqəhə sədaları, alqış səsləri ilə kəsilən sənətkarı cəmaatın səssizliyi təəccübləndirib. Nə qədər dəridən qabıqdan çıxsa da kolxozun bir üzvü belə qımışmır. Tamaşa bitir, Lütfəli Abdullayev pərtalda kolxoz sədrinə soruşur ki, cəmaat mənə niyə gülmədi? Kolxoz sədri də işgüzar görkəmlə cavab verir. O nə deməkdir, Lütfəli müəllim? Sizə gülənin ağzını cıraram. Tapşırmışdım. Tamaşadan əvvəl bir köpək oğlu artıq əskik hərəkət etsə, gülsə gözünü deşərəm. Hünərləri nədir gülsünlər? Deyirəm, görəsən Lütfəli müəllimin konsert verdiyi o kəndin kolxoz sədri bayrağını Hacı Bala Babayevə vəsiyyət edib gedib, Hacı Bala Babayevə zəng çatmadığına görə onun bu barədə nə deyəcəyini bilə bilmədik. Amma yenə fikirlərini dərc etməyə hazırıq.